Ha, verin bana, özüme zahmet olmasın. Ver. İlk önce göründü. Salamlayıram her birisi. Hoş gördük. Allah bu günlerde tuttuğumuz oruçları, ettiğimiz ibadetleri, hizmetleri bizlerden kabul etsin. Şaban ayının son günlerini yaşayırıq. Həmd olsun Allah'ımıza. Bu güzel günlerde, meneviyatlı günlerde yaşamağı bize nasip elədi. Allah'ıma həmd edirəm ve sənə edirəm. Ve bu günlerde xüsusilə çok tövsiyeler var bize. Yani son günlerde de. Əbas Səlt adlı bir sahabedir. Yaxınlaşır İmam Rıza aleyhisselama. Hz. İmam Rıza aleyhisselama yaxınlaşır ve özümde görümde. Aha. Aleyküm salam. Salam verenlere de. Aleyküm salam olsun. Bəli. Yaxınlaşır İmam Rıza aleyhisselama. İmam Rıza aleyhisselama müəyyən suallar verir ve İmam Rıza aleyhisselam daha sonra ona buyurur ki, gel mən sənə bir tövsiyeler edeyim bu son günler hakkında. Ve o da deyir buyur. Son neçə gün kalmış? 4-5 gün Şabanın bitmeyine. Onlara tövsiye edir. Mən sizə onların tövsiyeni deyim. İlk önce özümə tövsiye edirəm ve daha sonra sizlere. Buyurur ya Əba Səlt, əksir minə dua. Birinci tövsiyem sənə budur. Bu son günleri çok dua ilə. Bu son günleri ki 3-4 gün kalıp, 5 gün kalıp çok dua ilə. İkinci buyurur vəl istiğfar. Yani Allah'tan bağışlanmaq dilə. Allah'tan bağışlanmaq dilə ki Allah seni bağışlasın. Üçüncü tövsiyesi budur. Tilavətil Qur'an. Qur'an tilavət eləmək. Yaxşılar tövsiyə edirəm Qur'an tilavət eləməyi. Necə ki İmam Rəza Aleyhisselam bizə tövsiyə edir. Qur'anı açın, vərəqləyin, oxuyun. Ki oxuyaq. Dördüncü tövsiyem bundan ibarətdir ki Tub ilallah min zunubik. İmam Rıza deyir. Keçmişdə elədiyin günahlara bax, xatırla və bağışlanmaq dilə. Bu mənadakı peşman ol. Peşman ol. Peşmançılıq da mühüm şərtlərdən biridir günahda. Davam edən buyurur. Vələ tədəənnə əmanətən min unugikə illa əddəytəhu. Bir tövsiyə nəsə budur ki, buyurur, əgər boynunda bir əmanət varsa, bu son günlərdə əmanəti qaytar yiyəsinə. Biz ikimizdə bir əmanəti var, saxlamısa neçə vaxt qaytarmırsan, səhlənkarlıq edirsə, iman buyurur, yox, səhlənkarlıq eləmək olmaz. Qaytar yiyəsinə. Belə etmə. Davamında buyurur, Vələ fi qalbikə hiqdən ələ müminin illa nəzətəh. Əgər qalbində bir kin varsa, bir imanlı bir insana karşı o kini kalbinden çıxardı. Ki o sana icazı vermez. Elbette nifrət ve qəzəb var. Yani o insanlar ki nifrətə, qəzəbə layiq onların işim yoxdur. Davamında buyurur. Vəla zəmbən illa qələətə ənhu. Elə bir günah var ki onu adət eləmirsən. Heç olmasa Ramazanı daxil olur da tərk elə o günahı. Bu günahı qoy kənara. Bəzi günahlar var, bəşər adət edib. Deyib, bacarmıram. Bu da olmaz ki, insan gələk Allah'tan kömək istəsin, inəsin və tərk eləsin. Sonra buyurur, təqvalı olmağı sənə tövsiyə edirəm. İndi sual versiyoruz təqva haqqında, cavab verərəm burada da və hədisi tamamlayayım. Daha sonra buyurur, təvəkkül etməyi isə tövsiyə edirəm. Və sonda budur. Son cümlə nə maraqlıdır, 10-cu. Buyurur, əksir min ən təqul. Bu cümləni çox işlədi. Mən sizin yerinizə də deyirəm. Öz yerimə də deyirəm, sizin də yerinizə deyirəm. Bu cümlə hansı cümlədir? Allahummə, ay mənim Allahım. İn ləm təqun qəfərtə fima məza. Əgər bu günlər ki gəldi, bu neçə günlər Şabandan keçdi. O günlərdə mən bağışlamamsansa minə Şaban. Fəxfir nəna fima bəqiyə minhu. Allahım, da bu neçə gün qalıb bu günlərdə məni bağışla. Bu da son günlərin duasıdır. Azərbaycanca deyil, neyib yoxdur, çətin tərəbcə deyil. Allahım,
Bu 20 gün neçe gün ki keçdi? 25 gün, 25 gün deyə, 24 gün deyə keçdi. İlahi vərəm. Əgər onda bağışlanmamışamsa, bu neçə gündə məni bağışla. Ki sən bağışlayan Allahsan. Allah bizləri bağışlasın deyirəm. Allah bizim günahlarımızdan keçsin. Çox sağ olun. Yazdınız, oxuyuram buradan. Təşəkkür edirəm. Allah sizlərin razı olsun. Aleykum salam. Rahmetullah. Allah ilə hamımızı qorusun inşallah. Bəlalardan, xətalardan və müşrik bir insana ölüm diləmək, arzulamaq günahdır mı? Əgər bir insan küfr əhlidir, ziyanı yoxdursa amma cəmiyyətə, heç kəsə də pisliyi yoxdursa, onun üçün ölüm arzulamaq lazım deyil. Ha, yox, bəşəriyyətə zülüm eləyir, pislik eləyir və bundan yalnız pislik görürsən, o insana ölüm istəmək olar və nifrin etmək olar. Necə ki, Qur'an-ı Kerimimizdə də edilib. Yəni, təbbət yada əbi ləhəbin və təb, əbu ləhəbin əlləri qurusun. Məsələn, nifrin edilir, ya ölüm istənilir bəzi insanlar üçün. Bu da olar. Başqa nə sual idi? Tez-tez keçir, sualları çatdıramıyorum. Nəzər alın məni. Təqva nədir? Təqva belə ki, insanı günahlardan qoruyan, günahlardan qoruyan bir ilahi qüvvədir. Onun yaranması var. Necə yaranır? Təqvanın yaranması belədir ki, insan davamlı olaraq bir yaxşı əməli icra eləyir və daha sonra o icra etdiyi əməldə sırf Allah'ı xatır edir. Və davamlı etdikdə o yaxşı əməli insanda təqva ruhiyyəsini oyadır. İltimasud duam var. Allah razı olsun. Allah dualarınızı qəbul eləsin. Biz də sizləri hər zaman dua eləyirik. Zaten dualarınızda siz hamınız. Mən də elə belə deyək, yazılıb xütbələr üçün darıxmışıq. Biz də belə ümumi cəmdə xütbə etmək üçün özümüz də darıxmışıq. Ümid edirəm ki, nəsib olar. Tezliklə bitər bu çətinliklərimiz. Təzədən yenə də o şəkildə sizin xidmətinizdə olarıq. Bəli, sualı olan buyursun. Aha. Bir dəqiqə. Aha, Hacı bizim. Allah sizdən də razı olsun. Bu aylar çox zikr edirəm, elə bilirəm ki, öləcəm, əcəlim çatıbdır sanki. Bu cür nə düşünməyin. Ölümü Allah bilir və bu şəkildə ruh düşkünlüyünə qapılmayın. Allahdan kömək istəyin, inşallah halınız özünə qayıdar. Daha sonra, ya Allah. Allah hamıza rəhm eləsin. İnşallah canlı yazırsınız ki, tez-tez olsun. Vaxt aşırı çalışarıq olsun. Və suallar ki, bəzi vaxtlar mənim özümə də göndərirsiniz. Burada da onu qeyd edeyim. WhatsApp-a da bəzi vaxtlar yazırsınız. Mən hamısını çatdıra bilmirəm, zürxaqlıq eləyirəm. İnanın ki, yəni bu sizə qarşı ehtiramsızlıq deyil. Sadəcə olaraq vaxt məhdudiyyəti var. Ona görə çatdıra bilmirəm. Amma suallarınız olsa, orada şəriətlə bağlı suallarınıza cavab verilə bilər. Yəni siz sualları yazın. Nömrə də qoyulub orada. İndi bir daha deyərəm, qeyd edirlər dostlar nömrəni. Orada sualları göndərin, sualları sizə cavab verərik. Yəni, sual vermək çətin deyil. Cavab vermək inşallah burada verərik. Bəli. Xütbələ. Məndən ki, bir şey yoxdur. Əgər nəsə gözəlliyi görsünüz Allahdandır. Və mə min nəmətin illə mink. Və mə min səyyətin illə minni. Bütün gözəlliklər Allahım səndən, bütün pisliklər isə bəşərdən qaynaqlanır. Çox sağ olun. Allah köməkdir. Bəzi vaxtlar insan elə, sual yazmışsınız ki, Həzrəti Cəbraili görmüşəm yuxuda, bu nə ilə əlaqədərdir? Belə bilmək olmaz onu 100% Həzrəti Cəbraildir yoxsa yox. Yuxular bəzi vaxtlar qarışır. Əzğasun əhlamin.
Kur'an'da ayet var. Yuxular qarışıq olur. İnsan elə bilir ki, mələk görür. Əgər mələk görürsə insan yuxuda, mələk saflıqdır, gözəldir, yaxşı bir şeydir. Mələk aramlıq, aramlığa səbəb olar insanın aramlığına, mənəvi aramlığına. Şəbaniyə münacatı müraciət elə sosial şəbəkələrdə, Google'da tapmaq olar. Yazın Şəbaniyə müraciət duası gələcək. Salam Hacı Babadan qalan mülkdə. Bəli, irs haqqında sualdı. Onu dediyim nömrəyə göndərərsiniz, sizə cavab verərlər orada. Biraz genişdir, çünki müxtəlif suallar verilməlidir. O suallara uyğun sizə cavab verilməlidir. Hamınızı görmək çox sağ olun, xoşdur. Allah sizlərdən razı olsun. Çox sağ olun. Çox sağ olun. Qeyri-ixtiyarsız. Salam qardaş, qeyri-ixtiyarsız ağla gələn pis düşüncələri necə edək ki, dəf edək, necə dəf edək. Baxın, pis fikirlərdən qorunmaq üçün, pis fikirlərdən qorunmaq üçün insan özünü nəzarətdə saxlamalıdır. Günahlardan nəzarətdə saxlamalıdır, günah məclislərindən qaçmalıdır. Əl-ələ salam demişkən, kuntu bəvvabən alə qalbi, qalbimdə qapıcı dayandım, qoymadım yad fikirlər. Biganələr qəlbimə daxil olsun. Yəni insan özünü qorumaqla, günahlardan qorumaqla, pis məclislərdən uzaqlaşmaqla bu şəkildə o düşüncələr də get-get onu tərk edəcək. Suallarınızı oxuyuram. Bəzilərinizə deyəsən cavab verə də bilmirəm, keçir suallar, bağışlayız. Daha sonra. Aleykum salam. Oyunlar asıllıq yaradır. Ceyhun adlı. Oynamaq olar mı yoxsa? Ümumiyyətlə, insanda asıllıq yaratmaq, insanı daha çox məşğul eləmək, daha mühüm məsələlərdən saxlayan hər bir məsələ bəyənilmir. Qur'an-ı Kerim buyurur, boynumuza düşən mühüm məsələləri icra eləməyə çalışın. Bizə əgər nəsə özünə məşğul edirsə, Allahdan, həqiqi hədəfimizdən, Allahdan, boynumuza düşən vəzifələrdən uzaqlaşdırırsa olmaz. Əlbəttə demirəm, oyun konkret olaraq haramdır. Oyun müəyyən qədər də icazə verilib, məsələn, ömrün bir neçə hissəyə bölmək haqqında hədislər də var ki, ömrünüzü bölün gündəlik həyatınızı, istirahat, ibadət, xidmət və s. Əgər oyun o istirahatla bağlı olarsa, eyb yoxdur. Amma daha aşırı olarsa, bütün gün insan oynayarsa, oynamaq üçün yaranmadıq. İnnəmət dünya, Quranda ayədədə deyir, o dünya oyun oyuncaqdan ibarətdir. Yəni, tam həyatımızı oyunla da keçirməyək. Daha sonra bizə dəqiqə. Üç gün qəza namazı qılıram. Qəbul edərmi Allah? Allah qəbul eləsin. Çalışın özünüzü yormayın. İbadət qəzalarınızı qılmaq yaxşıdır. Amma daha gördünüz, çox yorursunuz qəza ibadətlər etməklə özünüzü. Biraz fasilələr verə bilərsiniz. Sizi məsciddə, şəhərdə qalaram. Məsciddə gəlmək istəyirəm. İnşallah məscidlər açılsın. Gələrsiniz, iştirak edərsiniz. Bəli. Fitri istedadımızı necə tapaq? Nə məsləhət görərsiniz? İnsan özünü kəşf eləməlidir. İnsanın içərisində olan o potensialı tapmalıdır. Və müəyyən çətinliklərə düşdüyüdə insanın o içindəki bacarıqlar daha çox aktuallaşmağa başlayır. Və biraz özümüzü müşahidə eləməklə bacarıqlarımızı da kəşf eləyə bilərsiniz. Çox çətin deyil. Sadəcə olaraq bizdə olanlara, varlara diqqət eləməliyik. Nəyimiz var? Sualım Xədicə, salam, axşamınız xeyir, sualım. Namaz qılarkən namazdan ayrılmağın günahı nədir və bu günahı aradan qaldırmaq günahı aradan qaldırmaq üçün eləməliyik. Gün namazı tərk eləmək mən hədislərdə oxudum. Ümumiyyətlə namazı səhlənkar yanaşmaq haqqında 15 dənə bəlası var. 6-sı ilə bu dünyadadır. İnsan namazı səhlənkar yanaşırsa, məsələn, var ki, ömrün bərəkəti gedər, var pulun bərəkəti gedər, hətta öləndə, can üstündə olanda 3 dənə bəlası var, qəbir evində 3 dənə bəlası var, qiyamətdə 3 dənə bəlası var. Yəni, ona görə tövsiyə olunub ki, namaza qarşı səhlənkar olmayın. Tərk eləməyin özü də səhlənkarlıqdır, namaza yüngül yanaşmaq özü də səhlənkarlıqdır. Daha sonra, Hacı salam, nə edim ki, nəfsimə qalib gəlim? Nəfsə qalib gəlmək üçün əziyyət çəkməliyik. O da bir-iki gündən deyil. Müəyyən
ömrümüzü həsr eləməliyik, nəfsimiz, nəfs istəyinə mübarizə. Amma sizə bir də müjdə deyim, o da budur ki, Allah Teala buyurur, davamlı şəkildə günahdan çəkilsiniz, get-gedə günahdan çəkinmək sizə asanlaşar və get-gedə günahın batinini görə bilərsiniz. Və günahın da insan batinini gördükdə artıq günaha qarşı nifrət eləyir. Davamlı çəkinmək, yəni siz bir addım Allaha geçsiniz, narahat olmayın. Mən Cabil Həsənə, Fələhu Əşrəm Salih, bir addımsız, yəni 10 addım Allah gələcək. Sadəcə iradəli olmaq lazımdır. Aleykum salam. Bir dəqiqə. Bir dəqiqə, bir dəqiqə. Yuxu haqqında o qədər də, o yuxu yozum haqqında o qədər məlumatlı insan deyiləm. Ona görə üzrlü bilin. Quran dərsi keçirsiniz yoxsa yox? Xanımlara Quran dərsi demirəm, xeyr. Amma dərslər deyilir, inşallah başlanandan sonra da elan olunur. Bəli, saqqal saxlama müəyyən şəkildə buyurulub. Yəni, Baxsız Şərii kitablara da orada qeyd olunub ki, saxlanılmalıdır. Sonra salamacı infaq ilə ehsanın fərqi varmı? Ehsan Həsənə kəlməsindən götürülüb. Asif Əhmədov. İnfaqla ehsan. Ehsan Həsənə kəlməsindən götürülüb. Belə deyək, gözəl xidmətlər etmək, hətta bir nəfərin üzünə təbəssüb etmək, o da özü də bir ehsandır. İnsanlara qarşı yaxşılıq eləmək bu ehsandır. İnfaq kəlməsi Quran-ı Kərimin xüsus terminlərindən biridir. Yunfiquna anvalahum. Quran-ı Kərim bir neçə yerdə keçib. İnfaq boşluğu doldurmağa deyilir. Yəni, hər pulu xərcləmək infaq deyil. Nəzərə alın ki, elə bir yer var ki, pul ora xərclənməlidir. Amma sən də başqa bir yerə xərcləyirsən. Eyni zamanda Allaha xatir xərcləyirsən. Amma Allah səndən o biri tərəfə xərcləmək istəyir ki, çünki orada bir boşluq var, o dolmalıdır. İnfaq hər hansı bir boşluğu doldurmağa deyirlər. O da Quran-ı Kərimin terminidir. Hardasa infaqla ehsan eyni mənanı kəsb edir. Sonra, musiqiyə qulaq asmaq doğrudan mı olmaz? Bəzi musiqilər ki, insanı günaha dəvət eləyir, insanı bu real aləmdən ayırır, təxəyyül aləmdən aparır, insanı təxəyyül aləmində boş-boş yerlərə çəkçör eləyir. Əlbəttə, o musiqilər haramdır, onlara qulaq asmaq olmaz. Çox sağ olun, çox sağ olun. Quran, aha. Yazıcı, məni hicab taxmağa qoymurlar, həcim nə edə bilərəm. İzah verin hicabın haqqında, hicabın fəlsəfəsini aşılayın, səbirli təmkinli olun və hicabın acizliyin əlaməti olmadığını söyləyin. Hicab xanımın qüdrət nişanəsidir. Fəlsəfəsini izah verdiyicə elə bilirəm ki, məsələ öz həllini tapar. Təqlid niyə vacibdir? Salam, salamlı. Baxın, hər hansı bir məsələdə biz özümüz bacarmadıqda mütəxəssisə müraciət edirik. Belə ki, məsələn, ev tikmək istəyirik, mühəndisə müraciət edirik, xəstələnmişik, həkim müraciət edirik və dini mövzuları da, məsələn, müəyyən ritualları həyata tətbiq eləməyimiz üçün, icra eləməyimiz üçün müəyyən suallar çıxır, bilgimiz yoxdur və Quran-ı Kərimdən də müraciət eləmək istəyirik hədislərə. Bəzi hədislərin sənədi zəifdir, bəzi baxlar, məsələn, ayə baxırıq, anlaya bilmirik. Ona görə bir mütəxəssisə müraciət edirik. O mütəxəssis də, məsələn, 50 il, 60 il əziyyət çəkir, oxuyur və şəri hökmləri mənbədən çıxardır və bizə söyləyir. Əgər bir insan özü bacararsa, bu mənada ki, neçə illər oxumaq lazımdır, əziyyət çəkərsə, əziyyətə qatlaşarsa, 50 il, 60 il oxuduqdan sonra o özü təqlid etməyə bilər. Əgər özü mənbədən çıxarda bilirsə, mənbə də Quran, şəriətin mənbəsi də Qurandır, sünnədir, ağıldır və icmadır. Sünnə, yəni, məsələn, belə deyək də, məsumun razılığı, məsumun etdiyi əməl, məsumun sözüdür. Quran-ı Kərim də aydındır, icma haqqında gələk söhbət olsun. Ağıldakı müəyyən o çərçivəsi var bu şəkildə. Oradan o mənbədən çıxarış eləmək olar. O da bizə aid deyil, biz adı təqlid edən insanlar. Ona görə də nə qədər ki, mütəxəssis olmamışıq, müçtəhid olmamışıq, gələk təqlid eləyək. Bir də möhtət olmaq var. Onda möhtət olmaq o həddi ki, insan bir həddə gəlir, çatır ki, belə deyək də, ehtiyat eləyir. Daha, bütün məsələləri daha ehtiyatlı nədirsə ona çıxardır və icra eləyir.
Salam hacı, orucluqda axşam evdən çıxıb səhər evə, özür istəyirəm, getdim. Səhər evə gəlməkdə orucu tutmalıyam, yoxsa qəza olmalıdır? Normalda bir şəhərdə yaşayırsınız da, səhər evdən çıxırsınızsa, qayıdırsınızsa, orucu tutacaqsınız. Yoxsa əgər sualınız budursa ki, müəyyən bir məntəqəyə gedirsinizsə, arada fasilə vardırsa, əgər çox gedib gəlirsinizsə, onun hesabı var. İnşallah o cavabı da yazarıq WhatsApp nömrəsində bilərsiniz. Onda çox gedib gəlsiniz, əlbəttə namaz da, tam da orucunuz da qəsir etməyəcəksiniz. Emil Hacızadə. Daha sonra bəzi sualları. Allah sizdən razı olsun. Çox sağ olun, çox sağ olun. Hacı, imansız birisiyle dostluq etmək günahdır mı? Baxın, imansız birisiyle dostluq edib onu imanlı edəcəksə nə gözəl. Amma özümüzün ruhiyyəsi zəifdirsə, biz ondan oturdur etdiyicə, özümüz imandan çıxacaqsa, orada müəyyən fasilələr qoymaq lazımdır. Amma normalda bir insan dindən uzaq deyəni ondan uzaqlaşaq ki, yox biz səninlə oturub dura bilməliyik, namaz qılmırsansa, hicaba riayət eləmirsənsə, bu yanlışdır. Maksimum ruhumuz güclənməli, mənəviyyatımızı çoxaltmalıyıq ki, belə deyək, insanları Allahımıza, gözəl dinimizə tərəf dəvət edək. Allah sizdən razı olsun. Ərbəyin ziyarəti haqqında sual vermişsiniz. Mən bunun haqqında danışmışam. Yazsız YouTube'da izah vermişəm ki, Ərbəyinin mahiyyəti nədir? Çünki burada uzun olar da. Qısa suallara cavab verim, icazə verim. Məscidin namaz qıldığımız yerdə ünvanı sizə deyərlər, narahat olmayın. Çox sağ olun. Allah sizdən də razı olsun. Hacı, Qur'anı ərəbcə oxuyuram, tərcüməsini bilmirəm. Necə nəticələnir deyərdiniz. Belə ki, Qur'an-ı Kerimi ərəb dilində oxumağın özünün də insan həyatına müsbət təsirləri var. Qur'an-ı Kerimin başqa kitablarının özəl cəhətlərindən, fərqlərindən biri də budur ki, başqa kitabları oxuyub anlamasan belə heç bir təsiri yoxdur. Amma Qur'an-ı Kerimi ərəbcə oxusan xüsusi bir təravəti var, insanın ruhuna oxşayır. Amma bu demək deyil, yalnız biz ərəbcə oxuyaq. Belə ki, gələk eyni zamanda Quran tərcüməsini də oxuyaq. Quran tərcüməsindən mühüm sizə söz deyim. Çalışın Quran təfsir kitablarını oxuyun. Şükür olsun Allaha, təfsir kitabları çıxıb. Nur təfsiri var, nümunə təfsiri var. Ki, bunları oxuyun, təfsirlərdən baxın. Çünki ola bilsin, bəzi ayələrə səhv başa düşərsiniz, yanlış başa düşərsiniz və yanlış nəticə çıxardarsınız. Məsələn, Quran-ı Kerimdə sizə bir iki kəlmə deyim. Məsələn, Quran-ı Kerimdə bir yerdə Allah deyir ki, təvaffatul mələikə. Canı alan mələklərdir. Bir yerdə Allah deyir ki, mən alıram. Bir yerdə deyir, ölüm mələkidir. Bir yerdə deyir, məsələn, Həzrəti Əzrail. Bir yerdə deyir, mələklərdir. Bir yerdə deyir, Allahdır. İndi hansıdır? Görürsən, indi biri deyər ki, mən oxumuşam mələklər. Biri deyər, Allah. Biri deyər, baxın, elə Allah alır. Amma bu işin üstündə dayanan Həzrəti Əzraildir və köməkçi mələklər var. Elə bir ki, mən deyirəm ki, mən yazıram. Ramil yazır. Sonra deyirəm, əlim yazır. Sonra deyirəm, qələm yazır. Bunlar ziddiyyət təşkil eləmir. Qələm əlimdə mən yazıram eyni zamanda. Allah edir. Allah can alır mələk vasitəsilə. Bunu niyə dedim? Yəni siz ayələri bəzən götürürsüz, anlaya bilmərsiniz. Ona görə müfəssirlərə müraciət eləsiniz. O çaşqınlıqdan çıxmış olarsınız. Yaxşı. Yaxşı. Mən yazmışsınız, kömək ol, xütbələriniz Allahla öz aramda. Valla mən aciz bir günahkar bəndəyəm. Əgər o xütbələr sizə təsirli olubsa, şükür eləm Allahıma. Mən bir heç nəyim yoxdur, nə varsa Allahdandır və Allah həm də edirəm ki, o sözlər təsirli olubsa, sizin həyatınızda çox şükür olsun Allahıma. Hər yemək yiyəndə Bismillah demək yadımdan çıxır. Hədisdə var ki, yaddan çıxdıqda Bismillah min əvvəlihi ilə axirihi. Ortada deyin ki, Bismillah rəhman rəhim. Yəni, kifayət edər. Daha sonra sualıma cavab verin. Emil Hacızadə sual getdi, üzr istəyirəm, bilmədim. Bağışız, valla, mən bəzi suallar keçir. Çox üzr xaqlıq eləm, hər bir üzrəm.
Necə edək ki, planlı həyat yaşaya, Firdovsi Mirzəyev, planlı həyat yaşamaq üçün ilk öncə hədəf təyin olunmalıdır. Nə etmək istəyirsən? Plan hədəfə uyğunlaşmalıdır. Əgər həyatınızdakı hədəfi təyin etmişsinizsə, artıq plan quracaqsınız. Və plan da bir neçə mərhələli olacaq. Mərhələlərə böləcəksiniz. Məsələn, bunu edəcəm, ondan sonra bunu edəcəm, ondan sonra bunu edəcəm. Belə olduğu təqdirdə plan da qura bilərsiniz və nizamlı həyatda yaşaya bilərsiniz. Axşamınız da xeyir olsun. Çox sağ olun. Huşu ilə huzu. Əli Əbilov. Huşu ilə huzu nə deməkdir, hə? Huşu ilə huzu halını necə ala? Baxın, huşu və huzu fərqli bir şeydir. Huşu, baxın, bir əskər gəlir komandirin qabağında dayanır. Yaxşı, fərəqətdə dayanır. Görsən, tərpənmir. Bu fiziyoloji, bu fiziki bədənin fərəqətinə ərəblər deyirlər huzu. Bir də var, adam var, bir dənə alim məsələn çıxış eləyir. Bütün zehnin mərkəzlərim, ruhən mərkəzlərim məsələn həmən şəxsə. Buna deyirlər huşu. Adam var, məsələn, kimsə qabağında deyirsən, dayanıb, amma bir dənə dua eləyir ki, o çıxsın, geçsin, mən çıxım, gedim. Elə fikir başqa yerdədir. Deməli, fiziki bədənin fərəqətinə deyirlər huzu. Ruhun fərəqətinə deyirlər huşu. Onu necə əldə eləmək olar? Bir dənə yolun deyim, buyururlar hədislərdə ki, namaza başladınız, deyin, axırıncı namazımdır. Elə bir bunu qılıram, sonra dünyamı dəyişirəm. Əssəlamu aleykum və rəhmətullah və mərəkatu. Sanki gəldi ölüm mələyi canımı almağa. Sən bilsən ki, bu son namazını necə qılarsan? Bax, huşunun yaranmasının səbəblərindən biri də budur. Hacı Aslan Aşıq. Əziz Aslan Aşıq. Necəsiniz? Yaxşısınız inşallah. Hacı, mövcud şəraitlə bağlı evdə qalan tələbələrə elmlə bağlı nə kimi tövsiyələr verərdiniz? Maksimum, maksimum. Çalışın, belə söyleyeyim, yararlanın, oxuyun, mütaliələr edin. Hayıfdır ömür, vallahi ömür hayıfdır. Ömrünüzü boşa keçirməyin. Bu xüsusi tövsiyəni sizə edirəm ki, maksimum kitabları oxuyun, bəzi məsələlər var, yenidən oxumalısınız, yenidən oxuyun. Mən burada İlqar Kamili gördüm. Çox təəssüf olsun ki, nəsə yazmışdı. İlqar bəy, çox sağ olun, Allah sizi qorusun. Yazını tapa bilmirəm. Bu mənim günahımdır. Tofiq məndən keçdi. İlqar mənim sizi də salamlayıram. Allah sizi qorusun, sizi hifz eləsin. Allah sizin nə dualarınız varsa sizdən qəbul eləsin. Çox təəssüf ki, tapa bilmədim. Nəsə yazmışdınız burada. Burada Ayda İbrahimli. Hacı, oğlum dərs oxumu necə edə bilərəm? Nə edə bilərəm? Elmə qarşı təşviq etmək lazımdır və elmin faydalı olmağını ona çatdırmaq lazımdır və elmdən uzaq düşən bir insan nə qədər ziyan çəkəcək, onun ona izah vermək lazımdır və ətrafında oxuyan insanları bir növ, bir var belə deyək ki, bax o oxuyur, gördün sən hansı vəziyyətdəsən, təhqir fonunda yox, amma bir onu şövqləndirmək niyyəti ilə, onu məsələn sən də oxuya bilərsən əziz övladım, əziz balam. Bir növ çox məhəbbət göstərməklə və onun istiqamət verməklə elmə təşviq edə bilərsiniz. Bir də Allaha dua eləyin. Analar, atalar, övladlarınız üçün xüsusi dua eləyin ki, ümid edirəm ki, Allah Taala sizin duaları ki 100% eşidir. Ona görə övladınız haqqında etdiyiniz duaları ana atanın Allah tez eşidir. Bunu unutmayın. Deyəsən sağollaşmaq gəlib çatıram. Yarım saat bitir. Burada olan salam verənlər, aleykum salam, rəhmətullah deyirəm hamımıza, Allah sizləri qorusun, çox sağ olun və mənə bəzi təriflər edirsiniz ki, mən o təriflərə layiq deyiləm, Allahdan istəyərəm sizin istədiyiniz o təriflərə layiq olun və inşallah o məni ki, oralarda görürsüz yüksəkdir. Mən elə deyiləm. Amma çalışaram, dua eləyirəm ki, Allah onu nəsib eləsin. Ümid eləyirəm, Allah günahlarımızı bağışlayar və tutduğumuz yolda bizi sabit eləyər. Daha sağollaşıram. Yenə də bir daha üzrxahlıq edirəm. Şərii suallarınıza cavab istəyirsinizsə, burada nömrə qeyd olunub. Nömrə 070-dən 880-60. Bu nömrəyə şərii suallarınızı göndərin. Orada cavab verilir və yenə də əvvəldə dediyim sözü deyirəm ki, bəzi vaxtlar mənim telefonuma da yazırsınız, mən yenə deyirəm, etinasızlıq eləmirəm sizə qarşı. Bir buna Allah şahiddir. İnanın ki, hamısını çatdıra bilmirəm və əgər çatdıra bilsəydim, əlbəttə sizin hər birinizin sualına cavab verərdim.
Sizde sondan sizde dua istəyirəm, mənə də günahkar bəndəni dua eləyin. Bu Şaban ayında Allah son günlərini yaşayırıq, öndə Ramazan ayı gəlir. Allah dualarımızı qəbul eləsin və tezliklə bu bəlanı, bu çətinliyi bəşəriyyətin üzərindən götürsün. Allah sizləri qorusun. Elhamdülillah Rabbil aləmin. Çox sağ olun.